quş oldu. Bu yolumuz düz bu ilin aprel ayının bu suyun içində biz batıb qalmışıq. Bəli, bizim evlərin altı deyil sudur. Yolda maşın keçə bilmir, uşaq keçə bilmir, böyük keçə bilmir. Kənardan bir taksi tutur, gətirirsən evi, həyətə xəstə gətirir, deyir, mən bura girə bilmirəm. Bu naxırı nə olacaq? Xahiş eləyirəm, bir dənə bunu əncam çək. Bəli, deməkdən də yorulmuşam. Durum işə gedirsən, suyun palçığın içində. Gedirsən, su idarəsinə deyirsən, bir də görürsən, gəldir, yalandan biraz tüzlədi, çıxdı get. Səhər görsən, su həmin mağamında axır. Fontan vururdu oradan, gəlib yalandan bir dənə çüylədi, getdi. Buna bir çarə olmalıdır da. Asfaltımız yoxdur, uşaqlarımız var, məktəbə gedən uşaqlarımız var. Nə kolumuz yoxdur, nə suyumuz yoxdur, deyil, hamı sözlüdür. Mübariz İbrahimov küçəsidir. O cürlə şəhidin adına, o cürlə şəhidin adına, məsələn, bu yol əmələ gəlmir. O cürlə şəhidimizdə, qalxırda uşaqlardır, bir dənəsi məktəbə gedə bilmir, gələ bilmir. Müəllimlər günün axşama kimi buradadır. Məktəbə, yoluna, heç kəsi içirəm. Şəhidinizin adına olan yoldur. Bu yola dövlətə nə qədər şikayət eləmişik, demişik. Bax, gördüyün qravili, planı, bəhmanı, hamısı öz kimizin planı tökmüşük. Qravili özümüz tökmüşük. Bəli, elə də demişik, plana da demişik, bəhmana da demişik, icra da demişik. Bir əsər əlamət olmayıb. Su idarəsinə deyirsən, gedib, bir də görsən, bir dənə vestibətdən gəldilər bura, qucaqlarında bir ətək şubbi. Bax, vurdular o turbalara, bulan olmazdı da, deşdilər, ondan sonra getdi, o şubbular çıxdı qardaş, sular su götürdü yolu. Və məktəbə gedənimiz var, ona işə gedənimiz var, yola gedənimiz var. Küçəyə bir taksi gəlmir. Heç kim gəlmir, maşınla da gedirsən qardaş, getdin 5 manat verdi, yudurdun, çıxdın yola, yenə gəldin, oldu həmən-həmən. Bax, bu yazmız gəlsin, nə bir millətə, valla şikayətə baxan yoxdur, deyənə deyən yoxdur. Bax, bu da bir, nəsə bir yola bir ancam çəkilsin. Svark olsun, ondan sonra bir yola asfalt batırsın, insan kimi yaşayan, adam kimi yaşayan da qardaş. Xəyal Zeynalov İbadovlu, 58 nömrəli evdə yaşayan. Qardaş, bura Mübariz İbrahimov adına olan küçədir. Baxın, görün necə bir küçədir. Sinə, şəlalə əxir. Təzə şəhərin bəzi evlərində su gəlmir ki, cəmaat yunsun. Mən özüm evimdə qaz xəttindən danışaq, bir dənə qaz gəlmir evə. Tezdən dünənlərim çərşənbə bayramı günüydü. Axşam saat 8-dən qəfədənini qoyursan, saat 10-da hələ qəfədən qaynam. Bu bir şükür. Ay yaşa, yolumuza bax. Bu küçəni 4-5 adama. Burada nə qədər adam görürsən. Pıl yığmışıq 10 manatdan, 20 manatdan pıl yığıb asfalt dökmüşük. Vallahi asfaltı da bu su yuyandan sonra mənim bu cibimdən döktüyüm nə oldu? Bütün küçələrin yolu asfalt. Şükür Allaha. Mən bir söz demirəm, Əl Bayramlı gözəlləşir, günü-gündən gözəlləşir hər yanı. Parklarımız gözəl, şəhərimiz gözəl, bu küçədə sadəcə yaşayanları bir vətəndaş olaraq görürsünüzsə, mən daha nə deyim, başqa bir söz deməyəm, vallahi adam bilmir, nə desin, Quran tövbəsi. Yəni, bu çay, küçü ilə çay axar yanı. Baxın, da bu da xar, çox görgü. Uşaqlar məktəbə gedə bilmir, də qardaş, daha. Uşaq geçsin, yəni bir dənə maşın gedir, uşaq buladı, uşaq qayıtı gəldi evinə. Ayaman üstün başım bulanır. Məktəbə gedə bilmirlər, məktəbdən gələ bilmirlər. O buydu, milli qəhrəmanımızın adı yerdir. Yer gələndə indi məsələn qadınımız var, gəlinimiz var, oğlumuz var, qızımız var. Bu yolla çıxıb işə gedir, gücə gedir, gəzməyənə gedir, işinə gücünə gedir, bazarlığına gedir. Gedmə gəlmə mümkündür. Su da hələ büyünlər su yoxdur. Hələ büyünlər su gülüdür. Hələ su dilində olan, o torban dibində olan sudur. Sabah görərsən buradan gedmək mümkündür. Su gələn günü buradan gedmək mümkündür. Ha, nə olar, bir adam şikayətinə baxar da. Gəlin də sözü verək balasalara. Buraya ilə məktəbə gedirsiniz. Üstsüz başınız bulaşır, bala. Cavab verir. Üstsüz başınız bulaşır. Ağaç sağ. Mağazinə göndərir. Gedirsiniz, yıxılıb qayıdırsınız ki, üstsünüz başınız yaman bilməsin. Məktəbə qədər. 21-ci əsrdə yaşayır, bala. Nesdə, büqüşdə qabı çıxardır, o dəyişir. Hamı kəsib verin adamları da var. Hamı usta ailəsi. Şalvarım tek apalçı olur. Mənim də eləmişim. Mağazaya göndərirsən, görürsən uşaq ağlaya-ağlaya qayıdıb ki, atam yanımdan maşın keçdi, başıma kimi suyun içində oldum. Bu düz zor axı. Sizdən xahiş edirəm, bir gəlmişsiniz bir vətəndaş kimi, bizim gözlə gördünüz ki, hər nə mənə var, göz görən hər nə var da burada. Şimdi uşaqlar, böyüklər, kiçiklər hamısı nərahatdır. Nətə deyərlər, belə bədgümandırlar da, bu millətə sözlə niyə baxmır bu dövlətimiz. Kimə şikayət edirsən, əmələ gəlmir də. Sizdən xahiş edirik, bizim vəkilliyimizi eləyir, bizim şikayətimizi çatdırın, yollar, yol düzəlsin, su düzəlsin, nə bilim, bu qazı buraxır, bu
pulun alır da bunun. Az da bıraksa pul alır, çox da bıraksa pul alır. O kız dəgərində bıraksın qardaş. Biz də ehtiyacımızı götürək. Kimdir qazı çölə bıraxan? Lazım olan qədər götürək, lazım olan da söndürək qazımızı da biz. Suyumuz elə, qazımız belə, hər şey belədir də. Mən yeri gəlmişdim, başa odurum sənə. Deyir, biz nədir, xeyriyyəçini gəlirik, erməni kisəsində qaz veririk. Ancaq biz burada qaz tapmırıq. Nəsə yandıra bilmirik. Görsən, işə gedən var, sabah-sabah, nə bilim, o indi bu sabah da orucluq gəlir, orucluq girir. Bizə lazım olacaq, nəsə yandıraq, nəsə bişirək, nəsə düşürək, eləyək, yiyək, içək. Ayğı bir dövlət millətçindir. Nə olar, bizim şikayətimizə baxılsın da, bizim vətəndaş kimi şikayətimizə baxılsın da bizim. Bu xarici dövlətlərdə necə yaşayırlar, biz də elə yaşayırlar. Şükür, nəyimiz yoxdur. Yeri gələndə, məsələn, adam var, pensiya alır. Nə pensiyadır? Mənim pensiyam 3 manat qalxıb. Ay, can millət özün qıldırıb, belə qaldırdıq, elə qaldırdıq, nə qaldırdıq? 3 manat, 3 manatı versən uşağa başa vurur. 3 manat puldur mənim pensiya qalxıb. Nə puldur? Yox, o 3 manat nəyi ödəyir? Bir uşaq bunu ödəyir. Bir nə bilim 2 kilo alma nə ödəyir, nə bilim sənə deyir 3 dəqiqə qabını ödəyir, nə ödəyir? Deyirlər ki, oturuq pensiyanı. Hə, nə ödəyir də qardaş, sənin başı ödəyir. Adam var, inanırsan, nədir, pensiyadan başqa ev nəsinə gəlmir. İş yox, güc yox. Adam var, 3-4 dənə ailədir, bir dənə pensiyanı gözləyir. Elə pensiyaya gələndə millət bir-birini qırıq deyir, mənə filan şey, bu deyir, bəhəmə şey, filan ilə bəhəməni qalırsan, gəz gizələk. Sizdən xahiş edirəm, bir səsimizi çatdırın bir yerə də bizim. Yox, heç bir yerində. Sözüki qadınlar da. Evdən qara çıxabilmirəm, qardaş. Nesə də məşahat eləmişim. Suyu darasına gəlib suyu vururlar, qaçıb çıxıb gedirlər. Yolumuz da belədir. Nesə də başçıdan yarıza yazmışıq, baxmır başçı. Bunun axırı nə olmadı? Məktəb uşaqlardır bu tana. Palçıqda gedirlər, gələ bilmirlər. Bu yola əlcan əmələsinlər. Thank you.